Çünki NATO-nun 2030 hədəfləri əslində buna yönəlikdir. Bu 2030 müddətində, qarşıdakı bu 9 il müddətində mən əminəm ki, Rusiyada da avtoritar rejim tamamilə siyasi səhnədən yox olacaq. Rusiya bunun fərqində olmasa da ciddi geosiyasi tələyə saldı. Bu sözləri Kanal 13 müsahibəsi zamanı politoloq Nəsibi Məmmədli deyib. ABŞ-ın bir sıra gərgin regionlardan çəkilərək qəsdən Rusiyanın şinikləndirilməsini deyən politoloq əslində burada məqsədin həm də Rusiyanın müxtəlif regionlarda resurs xərcləməsi istəyi olduğunu əlavə edib. Rusiya zəifdir. Rusiya əslində çox ciddi bir geopolitik tələyə salınıbdır. Rusiya bunun bugün fərqində deyil. Amma faktiki olaraq ABŞ bir sıra gərgin regionlardan çəkilməklə Rusiyanı şirinlikləndirir ki, Rusiya o regionlarda hərbi mövcudluğuna can atsın. Hərbi mövcudluğu ilə bağlı resurslar xəstəsin. Və bu Əfqanistanda da məncə bax bu tələ var, Cənubi Qafqazda da var, Şərqi Avropada da, Suriyada da və bu Rusiya bunun bədəlini ödəyəcək. Rusiya çox yaxın gələcəkdə anlayacaqdır ki, bu sərhədlərindən kənarda bu şəkildə mövcudluq ona heç nə qazandırmayıb. Əksinə, SSR-nin vaxtı ilə etdiyi səhvi Rusiyada təkrarlayıb və bu Rusiya üçün bədəli ağır olan bir aqibətlə sonuçlanacaq. Çin bugün dünyada iqtisadi baxımdan ən qüdrətli ölkələrdən sayılır və artıq onunla rəqabətdə demək olar ki, çox az. Biz, məsələn, Amerikan istisna etməklə artıq başqa bir qüvvə yoxdur qarşısında. Çin buna nə ilə nail olur? Haradasa hərbi güc saxlayır, harasa müharibə elan edir? Yox. Demək olar ki, məsələn, mən bunu dəfələrlə qeyd etmişəm. ABŞ dünyanın çox az ölkəsi var ki, orada ordu saxlamır. Hərbi silahlı qüvvələri saxlayır dünyanın bir çox yerlərində. Amma bugün Çin heç bir yerdə bir əskər saxlamadan iqtisadi yüksəliş xəttinə qədəm qoyur. Çünki strategiya fərqli olur. O, öz iqtisadi maraqları ilə, öz ticarət münasibətləri ilə bölgələrə daxil olmaq xətti götürür. Daxili siyasi məsələsinə Çin qarışmadan bu prosesi aparır. İndi Rusiya ABŞ-ın çəkilməsi ilə regionda özünü əsas güc sahibi kimi, əsas bu dəngənin bir sütunu olaraq, tərəfi olaraq görür və məcburdur ki, müəyyən resurslar xərcləsin. Amma Amerika artıq yeni strategiya seçib. Bu yeni strategiya ondan ibarətdir ki, haradasa hərbi güclə mövcudluq məsələsi arxa plana atılır. Və bunu siz, bugün çox adam bunu hələ görmür və çox adam bu barədə danışmaq istəmir. Amma əmin olun ki, yaxın gələcəkdə bununla bağlı çox aydın mesajlar və siqnallar veriləcək. Elə Ağ Evin özünün rəhbərliyi tərəfindən, NATO rəhbərliyi tərəfindən biz bu siqnalları, bu mesajları eşidəcəyik. Çünki NATO-nun 2030 hədəfləri əslində buna yönəlikdir. Bu 2030 müddətində, qarşıdakı bu 9 il müddətində mən əminəm ki, Rusiyada da avtoritar rejim tamamilə siyasi səhnədən yox olacaq. O cümlədən postsovet məkanında da avtoritar və diktatura rejimləri səhnədən gedəcəklər. Mən belə düşünürəm.